13 sentyabr 2023-cü il Azərbaycanda güclü zəlzələ baş verə bilərmi? Bundan bağlı Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişli sualı cavablandırıb, qeyd edib ki, dünyada hər il təxminən 500 min zəlzələ baş verir ki, bunların da yalnız 5-də 1-i hiss olunur və təxminən 100-ü dağıntılara səbəb olur. Qurban Yetirmişli qeyd edib ki, mərkəzdə titrəyiş həmişə qısa müddətli olur və daha sonra ətrafa yayılır. Azərbaycanda güclü zəlzələ aktivliyi yoxdur. İlin əvvəlindən indiyə kimi götürsək, 57 magnitudası 3 baldan aşağı, daha doğrusu yuxarı yeraltı təkanlar olub, bunlardan da 27 təkan hiss olunub. Bunlar dağıdıcı gücə malik zəlzələlər deyil, amma qeyd edək ki, digər seismologlar, ekspertlər isə bildirirlər ki, Bakıda bir neçə, Bakı aktiv seismik zonadır və bir neçə ərazilər var ki, bunlar xüsusilə təhlükəli hesab edilir.